ordumuzu güçlendiririk ve güçlendireceğiz. Ve Ermenistan bilmelidir ki bizi indiki çerçevelerde saklayan hansısa Ermenistan havadarının beyanatı değil. Bizim öz siyasetimizdir. Biz hiç kimden korkmuruk, hiç kimden çekinmirik. Eğer kimdense biz korksaydık, biz hiç vakit ikinci Qarabağ müharibəsinə start vermezdik. Biz ölümə gedirdik. Her birimiz öldü var, döndü yoktu. Ya azadlık ya ölüm. İndi de ölümə gedməyə hazırız. Öz haklarımızı tələb edərək. Azərbaycan dövlət başçısından Ermənistan və onun havadarlarına sərt mesaj. Zəfər gününü Şuşada qeyd edən ölkə lideri hələ də müharibə 2 il bundan əvvəl başa çatsa da, narahat edici məqamların olduğunu dedi və səbəbkarlara müraciət etdi. Erməni xalqına müraciət edib sözümü demək istəyirəm. Onlar bu 30 ilin işğalının acılarını indi görürlər. İşğal nədir? İtki nədir? İndi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq. İşğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdırlar. Və xaricdə oturan və bu bölgəyə bir oyun meydançası kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz əsas söz sahibiyik burada. Biz əsas güc sahibiyik burada. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir də göstərərik. İstədiyimizə nail olarıq. Bunu hər kəs bilir. Və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçirənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Və Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, bir, 10 noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Prezident İlham Əliyev Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın öhdəliyinin olduğunu da xatırlatdı. Biz 2 il ərzində Laçın yolu ilə Qarabağa gedən Ermənistandan və əks istiqamətə gedən maşınlara toxunmuruq. Biz öhdəlik götürmüşük, yerinə yetiririk. Sərbəst hərəkət. Ermənistan da öhdəlik götürüb ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında yol bağlantısı olsun. 2 il keçib üstündən. Nə texniki, iqtisadi əsaslandırma var, nə hansı hərəkət var. Nə dəmir yolu, nə avtomobil yolu. Nə vaxta qədər biz gözləməliyik? Dövlət başçısı Ermənistanın 2020-ci il 10 noyabr bəyanatına tam əməl etmədiyini, öz silahlı qüvvələrini Qarabağdan çıxarmadığını da bildirib. Zəngəzur dəhlizi bizə təqdim edilməyib, bizə qarşı vaxtaşırı hərbi təxribatlar törədilir. Əlbəttə ki, biz hazırlıqlı olmalıyıq və biz hazırıq, deyə Azərbaycan lideri əlavə edib.